Yeni növ koronavirus infeksiyasının yayılması ilə bağlı sanitar-epidemioloji vəziyyətin təhlilinə əsasən son günlər Goranboy, Göygöl və Mingəçevir şəhərləri, Bərdə, Xaçmaz, Samux, Siyəcən və Şəkir rayonlarında yüksək yoluxma faktları aşkar edilib. Operativ qərargahdan verilən məlumata görə COVID-19 virusunun yayılma sürətinin azaldılması, eləcə də onun törədə biləcəyi fəsadların minimum endirilməsi məqsədi ilə Goranboy, Göygöl və Mingəçevir şəhərləri, Bərdə, Xaçmaz, Samux, Siyəcən və Şəkir rayonları daxil olmaqla Bakı, Cəllabat, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron rayonunda xüsusi karantin rejimi 2020-ci il 5 iyul saat 06:00-dan 20 iyul saat 06:00-dək uzadılır. 2020-ci il 4 iyul saat 00:00-dan 20 iyul saat 06:00-dək Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti dayandırılır. Xüsusi karantin rejiminin sərtləşdirildiyi şəhər və rayonlarda aşağıdakı tarixlərdə həftə sonları bütün ictimai nəqliyyatın hərəkəti dayandırılır. 4 iyul saat 00:00-dan 6 iyul saat 06:00-dək, 11 iyul saat 00:00-dan 13 iyul saat 06:00-dək, 18 iyul 00:00-dan 20 iyul saat 06:00-dək. Virusa yoluxma dinamikasının azaldılması istiqamətindəki tədbirlər çərçivəsində bütün ölkə ərazisində ictimai yerlərdə, o cümlədən küçələrdə, bulvarlarda 5 nəfərdən artıq qruplarda cəmləşmək qadağan edilir. Xüsusi karantin rejiminin sərtləşdirildiyi Bakı, Cəllabat, Gəncə, Goranboy, Göygöl, Lənkəran, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Xaçmaz, Samux, Siyəcən və Şəkir rayonları arasında 2020-ci il 20 iyul saat 06:00-dan həmçinin aşağıdakı qeyd edilən iş və xidmət sahələri üzrə fəaliyyətə icazə verilmir. Nəzdindəki ərzaq mağazaları və apteklər istisna olmaqla iri ticarət mərkəzlərinin fəaliyyəti, ictimai yaşayış obyektlərində müştərilərə yerində xidmətlər, muzey və sərgi zallarının fəaliyyəti, bərbərxanaların, gözəllik salonlarının fəaliyyəti və kosmetik xidmətlər, təhsil müəssisələrinin fəaliyyəti, açıq havada idman yarışlarının və oyunların keçirilməsi, xüsusi karantin rejiminin sərtləşdirildiyi şəhər və rayonlarda şəxslərin yaşayış yerini və olduğu yeri tərk etmələrinə aşağıdakı hallarda yol verilir. Təxirə salınmaz tibbi zərurətlə və hər hansı bir qrafik üzrə müalicə almaqla əlaqədar SMS icazə və elektron təbib mobil tətbiqi vasitəsilə ərzaq və digər gündəlik tələbat mallarının, habelə dərman vasitələrinin alınması, dövlət xidmətlərinə, bank, poçt və fəaliyyətinin davam etdirilməsinə icazə verilən, iş və xidmət sahələrində göstərilən digər xidmətlərdən istifadə edilməsi zərurəti ilə, həmçinin açıq havada vaxtın keçirilməsi ilə əlaqədar, yaxın qohumunun dəfnində iştirak ilə əlaqədar 102 xidməti zəng mərkəzi vasitəsilə, şəxs yaşayış yerini və olduğu yeri yalnız müsbət cavab aldıqdan sonra tərk edə bilər. Həyat və sağlamlığa bilavasitə təhlükəli vəziyyət yarandıqda yaşayış yerini və olduğu yeri tərk etmək üçün SMS məlumatın göndərilməsi tələb olunmur. Həmçinin şəxslər məhkəməyə və ya hüquq mühafizə orqanlarına çağırıldıqda SMS məlumat göndərilmədən yaşayış yerini və olduğu yeri tərk edirlər. Bu halda onlar məhkəməyə və ya hüquq mühafizə orqanlarına çağırmalarına dair sənədi polis şöbəsinə tələbi ilə onlar polis işçilərinin tələbi ilə onlara təqdim etməlidirlər. Fəaliyyətinə icazə verilən qurum və sahələrin işləyən əməkdaşları isə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 19 iyun 2020-ci il tarixli 208 nömrəli qərarı üzrə müəyyən edilmiş qaydalara uyğun olaraq xidməti vəsiqələr və ya icazə.egov.az portalı vasitəsilə hərəkət edə bilərlər. Beynəlxalq və ölkə daxili uçuşlara müvafiq reys üçün bileti olan şəxslərin yaşadıqları və ya olduqları yerdən hərəkətinə onların biletləri əsasında dövlət sərhədindən müvafiq qaydada ölkəyə daxil olan şəxslərin yaşadıqları və ya olduqları yerə gəlməsini isə onların pasportuna vurulmuş ştamp əsasında yol verilir. Nazirlər Kabinetinin müvafiq qərarı ilə müəyyən edilmiş hərəkət məhdudiyyətlərinin tətbiqi qaydalarının pozulmasına görə fiziki, hüquqi və vəzifəli şəxslər Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmuş qaydada inzibati və cinayət məsuliyyəti daşıyırlar. Qərarla müəyyən edilmiş hərəkət məhdudiyyətlərinin tətbiqi qaydalarına riayət olunmasına nəzarət Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi tərəfindən həyata keçirilir. Mövcud sanitar-epidemioloji vəziyyətdən irəli gələrək bir daha hamının şəxsi gigiyena, eləcə də tibbi profilaktik qaydalara əməl etməyə, özünü və yaxınlarını virusa yoluxmaqdan maksimum qorumaq üçün preventiv tədbirlərin şərtlərini əməl etməyə çağırırıq. Bu müddətdə yalnız ciddi ehtiyac yarandıqda evdən çıxmaq, ictimai yerlərdə digər şəxslərlə minimum kontaktı olmaq zəruridir. Xəbər verdiyimiz kimi, dünən ölkədə 558 nəfər koronavirusa yoluxub, 7 nəfər isə dünyasını dəyişib. Qeyd edək ki, Nazirlər Kabineti sərt karantin rejimi tətbiq edilən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron, Yevlax, Cəllabat, Masallı rayonlarında 5 iyul tarixindən daha 2 həftə sərt karantin rejiminin tətbiq olunmasının nəzərdə tutulduğu bildirilib. Belə olduğu halda
bütün kütləvi tədbirlər yenidən təxirə salınıb. Son dövrlər ən çox müzakirə olunan məsələlərdən biri də toylara, yaslara və kütləvi yığıncaqlara qoyulan qadağadır. Sərt karantin rejimi tətbiq olunmayan rayonlarda toy və yas mərasimlərinə icazə verilə bilərmi? Pravda.az-ın xəbərinə görə məsələ ilə bağlı deputatlar açıqlama veriblər. Deputat Aqil Abbas bildirib ki, operativ qərargahın verdiyi qanun bütün respublika üzrədir. Çünki insanların hamısı testdən keçməyiblər və kimin daşıyıcı olub olmadığı dəqiq bilinmir. Sadəcə, həmin karantin olmayan rayonlarda xəstə yoxdur və yaxud da 1-2 nəfərdilər. Onlar da karantin alınıblar. Amma insanlar toy və yasa bilmədən bir-birlərinə yoluxdura bilərlər. Deputat qeyd edib ki, kənd yerlərində açıq havada az miqdarda insanların toy keçirməsinə icazə verilməlidir və yəqin ki, veriləcək. İstəyirəm ki, açıq havalarda və müəyyən şərtlərlə toylar keçirilsin. Bildiyiniz kimi, Türkiyədə 50 nəfərlik toya artıq icazə verilib. Deputat Cavid Osmanov bildirib ki, dünən operativ qərargah növbəti dövr üçün karantin rejiminin hansı bölgələrdə tətbiq olunacağını açıqladı və karantin rejiminin müddəti də uzadıldı. Amma bu o demək deyil ki, karantin rejimi tətbiq olunmayan rayonlarda vətəndaşlar pandemiya dövründən əvvəlki kimi öz həyatlarını davam etdirə bilərlər. Virus sərhəd tanımır və Azərbaycanın bu şəhərində var və yaxud da ki, digər şəhərində yoxdur deyə bilmərik. Bu virus ölkələr arasında belə sərhəd tanımır, nəinki rayonlar arasında. Ona görə də digər rayonlarda da kütləvi toplaşmalar virusun daha çox yayılmasına səbəb ola bilər. Belə ki, toy və yas mərasimlərinə Nazirlər Kabineti tərəfindən ümumilikdə qoyulan qadağalar çox doğru addımdır. Təkcə sərt karantin rejimi tətbiq olunan yerlərdə yox, bütün ölkə arasında o qaydalar hələ də davam etməlidir. Hökumət daha 2 həftə sərt karantin rejimini uzatmağa hazırlaşır. Bir neçə gün öncə verdiyim təklifi bir də təkrar etməkdə fayda görürəm. Ən azı 30 gün Bakıya, həmçinin Sumqayıt və Abşeronuna qayıtmayacağına təminat verən, bunun üçün elektron icazə sistemində qeydiyyatdan keçərək Bakını tərk etdiyi günü qeydiyyata aldıran şəxslərə pulsuz test imkanı yaradılmalıdır. Sağlamlığı qaydasındadırsa, insanları rayonlara buraxmaq lazımdır. Pravda.az-ın xəbərinə görə bunu iqtisadçı Rövşən Ağayev deyib. Virus daşıyıcılarının 60% ölkə ərazisinin 5% təşkil edən Abşeron yarımadasındadır. Ovuzisi boyda əraziyə 4 milyon nəfər sığışdırmaq indiki zamanda fəlakətdir deyə Rövşən Ağayev qeyd edib. Bu səbəbdən insanların rayonlara buraxmaq lazımdır deyə iqtisadçı çağırış edib. Xəbər verdiyimiz kimi, sərt karantin rejimi Goranboy, Göygöl və Mingəçevir şəhərləri, Bərdə, Xaçmaz, Samux, Siyəzən və Şəkir rayonları daxil olmaqla Bakı, Cəllabad, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron rayonunda 2020-ci il 5 iyul saat 06:00-dan 20 iyul saat 06:00-dək uzadılıb. Qafqaz İnfo xəbər verir ki, virusa yoluxma dinamikasının azaldılması istiqamətindəki tədbirlər çərçivəsində bütün ölkə ərazisində ictimai yerlərdə, o cümlədən küçələrdə, bulvarlarda 5 nəfərdən artıq qruplarda cəmləşmək qadağan edilir. Xatırladaq ki, bundan əvvəl 10 nəfərdən artıq qruplarda cəmləşmək qadağan edilmişdi. Ev şəraitində müalicə olunacaq yüngül simptomlu xəstələrə dövlət tərəfindən yardım paketlərinin hazırlanmasına dair fikir mübadiləsi aparılır. Parla xəbər verir ki, bunu Nazirlər Kabineti yanında operativ qərargahın ötən gün keçirdiyi brifinqdə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev deyib. Onun sözlərinə görə, vətəndaşların çətin vəziyyətdə psixoloji durumları da nəzərə alınaraq bu xəstələrə sosial yardım paketlərinin hazırlanması istiqamətində danışıqlar gedir. Yeni növ koronavirus infeksiyasının yayılması ilə bağlı sanitar-epidemioloji vəziyyətin təhlilinə əsasən son günlər Goranboy, Göygöl və Mingəçevir şəhərləri Bərdə, Xaçmaz, Samux, Siyəzən və Şəkir rayonlarında yüksək yoluxma faktları aşkar edilib. Operativ qərargahdan verilən məlumata görə, COVID-19 virusunun yayılma sürətinin azaldılması, eləcə də onun törədə biləcəyi fəsadların minimuma endirilməsi məqsədi ilə
Goranboy, Göygöl və Mingəçevir şəhərləri, Bərdə, Xaçmaz, Samux, Siyəzən və Şəki rayonları daxil olmaqla Bakı, Cəlilabad, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron rayonunda xüsusi karantin rejimi 2020-ci il 5 iyul saat 06:00-dan 20 iyul saat 06:00-ədək uzadılır.